Əlinizi də çatdır, qoydur bura. Başımı gətdin, kör elədilər. Çəkin! Çəkin, mənim yoldaşım bunlar kör elədi. Bura keçmiş adı Grand Hospital, indiki adı ilə Ege Hospital olan xəstəxanadır. Bizə müraciət edən şikayətçi Gülşən Qurbanova iddia edir ki, Ege Hospitalının həkimləri onun həyat yoldaşını düzgün müalicə etmədiyi üçün o iflic olub. Evini sataraq külli miqdarda pulu həyat yoldaşının müalicəsi üçün hospitala verən şikayətçini düz bir ay hospitalda soyublar desək yanılmarıq. Hospitalın qarşısına gələn şikayətçini xəstəxanaya yaxın buraxmaq istəməyən mühafizə xidmətinin əməkdaşları nəinki xanıma qarşı kobudluq göstərib, həmçinin peşə fəaliyyətini yerinə yetirən jurnalistlərin işinə də mane olmağa çalışıb. Reklamına görə yoldaşımı gətdik, başından gətirmişdik. Kör elədilər yolaşa. Çəkil oğlum, bizə toxunmayın. Bizə toxunmayın. Toxunma bizə. Toxunma. Evimizi də satdıq, qoyduq bura. Başımı gətdik, kör elədilər. Çəkin. Çəkin, mənim yoldaşım bunlar kör elədi. Kör elədi, sonra deyir, hələ yaxşı eləmişik. Hamı çəksin, hamı görsün bunları. Hamısı gəlir, tökür şükür cəmatın canına. Evimi sattım, eşimi sattım. Hər şeydən oldum ki, bunlar mənim yoldaşımı sağaldacaq. Yoldaşımı sağaltmaq əvəzinə, gözünü kör eləyib verdilər bizə. Çəkin, bütün respublika bilsin. Bütün dünya bilsin. Siz kimsiniz? Bir dəqiqə, siz kimsiniz? Çəkin, çəkin bunları. Hamısını çəkin. Çəkin! Çəkin bunları! Qoy çökülsün, indi gedəcəm dövlət prezident aparatın qabağına. Evimi satıb qoymuşum, yoldaşım kör eləyibsiniz. Kör! Kör eləyiblər. Hamısına bunların, bütün əlimdədir dokumentlər. Gəlin! Gəlin, çəkin! Siz çəkin! Əlinizi çəkin! Çəkin əlinizi! Əlinizi çəkin! Mən gətirdim işəm. Əlinizi çəkin! Gəlin içəri! Keçin içəri! Keçin içəri! Kaç içeri! Aç derim sana! Aç derim! Gelişen bu devre özümü yandıraşam burada! Aç derim! Elimdeydi 22 bin pul vermişem! Benim pulum bu diye aldılar! Ben kişiye alacak! Sen kimse mi alacaksın sen? Benim devletime hayır eleme! Ben gelişen bu devre milli meclisin kabağına! Özümüzü orada öldüreşeyim! Ben şikayetim yanındaki vekilim gelsin! Mən vəkilim gəlsin. Vəkilim gəlsin. Gəlin. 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 Avqust ayında biz reklamı gördük ki, bu türk həkimləri gəlib Ege Hospitalına. Mənim yoldaşım da xəstə idi. Getdik əvvəlcə danışdıq ki, bəy yoldaşım belə-belə də xəstədir. Amma ki, gözü sağlam idi, ürək sağlam idi də, hər tərəfli elə pis döyüldü. Onlar da bizə dedi ki, hə, gətirin, belə sağaldaşıq, yola salaşıq sizi. Gəldik, bizdə evimiz vardı, onu satdıq, pul topladıq, haradasa bir 20-22 min arasında. Getdik Ege Hospitalına, onlar bizə dedi ki, bir aya kimi sizin bu xəstənizi sağaldıq, yola salaşıq. Bir ay oldu, axırı bizə dedilər ki, yox, ücret çıxmalısınız, ya pul ödəməlisiniz, 5 min verməlisiniz, 5 minli iynə var, onu vurmalıyıq başına, ya da ki, çıxmalısınız. 10 gün qalmaq istədik, dedi ki, yox, günə də 1000 manat, 1500 manat pul ödürdük. Axırı dedilər ki, yox, biz onun boyunda trakstomu var, onda çıxacaq, biz də onu inandıq, təzdən qaldıq orada, bunu da açmadılar. Bir də biz dedik ki, biz niyə çıxmalıyıq, dedilər ki, yox, ücret çıxmalısınız. Və dedik, doktor gəlsin, bizə məlumat versin ki, bizim xəstəmiz necədir? Daha dedi ki, yox, doktor televiziyada müsahibə verir, gəlməyə vaxtı yoxdur. Təcili bizi gətdilər evə, atdılar bura xəstəni, çıxıb getdilər. İki gün sonra biz xəstə baxdıq ki, çox pis haldadır. Gözünün suyu axır, gözünü də dünya gözdə bırak doktor var, müalicə eləmişdi. Dedilər ki, yox. Biz belə müalicə eləyirik, elə onu da pulunu aldılar bizdən. Bunun gözünü öz qanından çəkib, tökürdülər ki, yox, onlar düz eləməyib. Sən deməyənə, həkim aparmışıq, skor gətirmişik, aparıb yoxlatmışıq ki, bunun gözü görmür. Ege Hospitalında bunun bir gözünü də kör elədilər. Başına da qan sızıbmış. Təzən apardıq klinikaya, orada başını çıxartmağa. Dedi ki, ucay buna bir həftə bundan qabaq, o hospitalda yatanda beynə də qan sızma olub. Bunun doktoru da dedilər ki, müsahibə verir. Şeydə, zaurda reklama çıxırlar. Təzdən getdi Yalçın doktorun yanına, Ege Hospitalının baş həkiminin yanına, Türkün yanına. Dedik ki, belə-belə, biz evimizi satdıq, bizim var-yoxdan çıxmışıq, elə bir yerdə yaşayırıq ki, xəstəyilə bu dəqiqə. Biz imkansızıq, dəyərmən alma pulumuz da yoxdur. Ya gətirin gözünü düzəldin, ya nə inirsiniz eləyin, bizə kömək eləyin. Fevral ayında
getmişik. Mən özüm olmuşam ki, yoldaşıyam, gəlmişəm. İnanırsan dedim, yol pulum da yoxdur. Güclə. Dedi ki, narahat olmayın. Bir həftədən sonra yenə oğlum da getdi. Sonra onun köməkçisi idi, kim idi? Elşəndi, nədir adı bilmirəm. Zəng elədi ki, gedin har istəyirsiniz deyin. Siz bizə heç nə eləyə bilməzsiniz. İndi hara lazımdır? Bax gətirəcəm xəstəni qoyacağam hospitalın qabağına. Oturduracağam orada milləti tökəcəm. Aparat qalmır. Hər yerə də şikayətə gedəcəm. Bucə yama köməli eləsinlər, ya xəstəmi gəlib görsünlər. Biz demirik ki, mənim xəstəmi nətər aparmışam elə versinlər. Mən ayrı heç bir şey demirəm. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.